Rusya Ukrayna'ya zərbə endirərkən rejissor Marina Ergarbaç deyir ki, bu hücum 2014-cü ildən hazırlanır. Onun Donbas bölgəsində yaşayan və ilk övladlarını gözləyən cütlük barədə çəkilən Kalandayk filmi sərhəd bölgəsində Rusiya pərəst separatçılarla Ukraynalı millətçilər arasında toqquşmalara işıq salır. Film Tolik və İrkanın evində baş verən partlayış Malayziya hava yollarına məxsus 17 saylı reysin Rusiya istehsalı olan raketlə vurulması ilə başlayır. Təsvir etdiyimiz kənd, yaratdığımız yer, evlər, onların həyat tərzi, hamısı bu reallıqla bağlıdır. Separatçı qüvvələr və muzluların hücumlarını artırması ilə bölgədə gərginliklər artmağa başlayır. Tolik bölgəni tərk etmək istəyir. Lakin həyat yoldaşı İrka hamiləliyin son mərhələsində evlərini tərk etməkdən imtina edir. İrkanın qardaşı Ukraynalı millətçi Yarik bacısına kömək etmək üçün gəlir. Lakin o, Rusiya pərəst separatçı dostları tərəfindən onların işinə qoşulmaq üçün təzyiqə məruz qalan passiv qaynı Toliklə üzləşir. Bu qəhrəman ola bilməz. O, həqiqətən nə etməli olduğunu və bütün bu vəziyyəti necə idarə edəcəyini bilmir. Və o, yeni nəsildir, maksimalistdir. Döyüşmək istəyir, əskərlərə və düşmənlərə qarşı döyüşə çıxmaq istəyir, qazanmaq istəyir, torpaq sahibi olmaq istəyir, etiraz etmək istəyir, səsini ucaltmaq, görünmək istəyir. Kinorejissor deyir ki, onlar arasındakı ədavət regionda davam edən qardaş qırğınının simvolıdır. Kalandayk həm də ailəsini bir arada saxlayan və qaçılmaz ölüm qarşısında həyat verməyə hazırlaşan üç fərddən ən güclüsü İrka obrazı vasitəsilə feminist mesajı verir. Marina Ergarbaç deyir ki, o bu filmi çəkməyə başlayanda ironik olaraq Ukrayna xəbərlərdə çox deyildi. O, Rusiyanın müdaxilə etdiyi bir vaxtda Ukraynanın parçalanmasına diqqət çəkmək və orada necə amansız həyat şəraitinin olduğunu göstərmək istəyirdi. Now it is hottest news and it's everywhere. But still İndi bu ən qaynar xəbərdir və hər yerdə var. Amma yenə də bir məqam var ki, xəbər bir növ statistikadır. Və bəlkə bu, həmin personajlar vasitəsilə beynəlxalq auditoriya xəbərlər haqqında düşünməyə kömək edir. Özlərinə soruşacaqlar ki, onlar orada necə yaşayırlar? It started 2014. We are in middle of Europe. We are in middle of Europe. How do people live there? You know, like, that's what my point. Thank you.